Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri blokdan çıxarılır. Ermənistan, Azərbaycanın qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinə təminat verir. Bu şərtlər Azərbaycanın qələbəsi ilə nəticələnən 2-ci Qarabağ müharibəsindən sonra imzalanan bəyanatın 9-cu bəndində əksini tapıb. Söhbət Azərbaycanın qərb hissəsi ilə Naxçıvan arasında dəmir yolunu və nəqliyyat əlaqəsini yaradan Zəngəzur dəhlizindən gedir. Bu, Laçın dəhlizindən fərqli olaraq ərazi dəhlizi deyil, nəqliyyat dəhlizi funksiyasını yerinə yetirir. Bunlardan birincisi Naxçıvan Muxtar Respublikasının iqtisadi blokadadan çıxmış olması. İkinci məsələ Ermənistanın cənuba açılan qapısının bizzat artıq Azərbaycanın nəzarətinə keçmiş olması. Digər bir məsələ Azərbaycanın şərq və qərb, şimal-cənub istiqamətindəki kommunikasiyalar yönündə yeni bir inkişaf yolunun açılması deməkdir. Və bu inkişaf yolu Azərbaycanın qərbə açılan yollarının alternativi olaraq artıq cənubdan Türkiyə üzərindən qərbə yeni kommunikasiya yollarının bərpa olunması bizim istər logistik daşımalarımızda, istər də digər kommunikasiya fəaliyyətlərimizdə birbaşa həll edici rol oynayacaqdır. 11 yanvar 2021-ci ildə imzalanan sənəddə də hədəf nəqliyyat kommunikasiyasının yaradılması və iqtisadi layihələrin həyata keçirilməsidir. Bu, bütövlükdə tarixi İpək yolunun cəlbediciliyinin artmasına xidmət edəcək. Zəngəzur dəhlizinin açılmasından bağlı Ermənistan tərəfi əks mövqe nümayiş etdirərsə, Azərbaycanın buna qarşı təsir rıçaqları daha böyük olacaq. Zəngəzur dəhlizinin açılmasından bağlı sürətlə hazırlıq işləri gedir. Azərbaycan artıq o istiqamətdə dəmir yolunun tikintisinə başlayıb, üç tərəfli bəyanata görə iki dəhliz işləməlidir. Bir Laçın dəhlizi, bir də Zəngəzur dəhlizi. Ya ikisi işləyəcək, ya da heç bir işləməyəcək. Yəni, Azərbaycan heç o imkan verə bilməz ki, Zəngəzur dəhlizinin açılmasını kimsə qarşısına alsın. Onda Laçın dəhlizi də bağlanacaq. O dəhliz açılacaq və ondan Türkiyə də istifadə edəcək, Azərbaycan da istifadə edəcək, Rusiya da istifadə edəcək, İran da istifadə edəcək və Ermənilərin ağlı olsalar, onlar da bundan istifadə edəcəklər. Qarabağın işğaldan azad olunması ilə regionda yeni geosiyasi konfigurasiya formalaşır. Bu da təbii ki, həm iqtisadi, həm də siyasi baxımdan Azərbaycana və region ölkələrə dividendlər qazandıracaq.